Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Azərbaycan ordusunun ehtiyatda olan polkovniki Elşən Kərimov vəfat edib. Oxu Azın məlumatına görə o bugün səhər saatlarında 49 yaşında ürək tutmasından dünyasını dəyişib. Elşən Kərimov Şamaxı rayonunun Bəklə kəndində torpağa tapşırılıb. Qeyd edək ki, Azərbaycan ordusunun ehtiyatda olan polkovniki Elşən Kərimov 1-ci Qarabağ müharibəsinin iştirakçısı olub. O, uzun müddət Azərbaycan ordusunda xidmət edib. Bir neçə il əvvəl ehtiyata buraxılıb. Allah rəhmət eləsin.